Sosial könüllülər mütəmadi olaraq tənha ahılları evlərində ziyarət edir, onlara müvafiq köməkliyi göstərirlər. Növbəti dəfə gənclər Ordubad rayonunda sosial xidmət göstərilən ahılları ziyarət ediblər. Muxtar Respublikada əmək qabiliyyətli yaxın qohumu ilə eyni yaşayış məntəqəsində yaşamayan və başqalarının qulluğuna ehtiyacı olan tənha ahıllar müəyyənləşdirilərək sosial xidmətə qəbul olunur. Sosial problemlərinin həlli diqqətdə saxlanılır. Xidmətin əməkdaşları ahılların evlərində təmiz işlər aparır, zəruri ərzaq, sənaye və məişət mallarının alınmasında köməkliyi göstərirlər. Sosial könüllülərin də bu işlərə cəlb olunması xidmət səviyyəsini yüksəltməklə yanaşı, həm də gənclərdə yaşlı nəslin nümayəndələrinə qayğıkeş münasibəti daha da möhkəmləndirir. Bu tədbirlərin davamı olaraq Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Naxçıvan Muxtar Respublikası Kənsər Fondunun birgə təşkilatçılığı ilə Ordubad rayonunda sosial xidmət göstərilən tənha ahılların evlərinə ziyarətlər təşkil olunub. Sosial könüllülər tənha ahıllarla birgə vaxt keçirib, onlara məişət işlərində köməklik göstəriblər. Ahıl vətəndaşlar onlara göstərilən qayğıya görə öz minnətdarlıqlarını bildiriblər. Sadiq Məmmədov, Xanım Rüstəmzadə, Emin Novrusov, NTV Xəbər.